Sinir hüceyrələri arasındakı əlaqə. Hər səhər dünyanın hər yerində yeni hərəkətlilik başlayar. Səhər oyanan, işə gedən, məktəbə tələsən insanlar, bəzən günün böyük hissəsini çöldə keçirənlər ya da uzun müddət xaçda qalanlar var. Çədə gedərkən ətrafımızda alver edənlər, yemək yiyənlər, qaçanlar, idman edənlər, yolu qarşı tərəfə keçən insanlar görürük. Bir sözlə, ətrafımızda çox canlı və dinamik bir həyat vardır. Hamımız yaşadığımız günün sonunda gözümüzün qarşısından keçən hər şeyi gördüyümüzdən əmin olarıq. Halbuki görə bilmədiyimiz çox təfərrüatlar vardır. Hətta o qədərdir ki, əslində öz bədənimizdə olanların 99%-dən xəbərimiz yoxdur. Bir yerə toxunduğumuz zaman istiliyini, sərtliyini, səthini dərhal hiss edərək, bu məlumat barmaq uclarınızdan beyninizə sinir hüceyrələriniz vasitəsilə çatdırılar. Sinir hüceyrələri arasında mükəmməl əlaqə vardır. Gələn xəbərdarlıq elektrik enerjisi əmələ gətirər və dalğalarla sinir hüceyrəsinə yayılar. Elektrik yüklü hüceyrə özündən sonrakı sinir hüceyrəsinə bir bayraq yarışındakı kimi kimyəvi xüsusiyyətlə bu xəbərdarlığı çatdırar və bu ötürmə beyindəki müvafiq mərkəzə çatana qədər davam edər. Beyində yaranan bir xəbərdarlıq çox sürətlə əzələlərə, daxili orqanlara ya da əlaqədar mərkəzlərə çatar və biz hərəkət edərik, danışarıq, yemək yiyərik, düşünərik. Bədənimizdə baş verən bütün əməliyyatlar onu tor kimi əhatə edən sinir hüceyrələrinin əlaqələri arasında qurular. Sinir hüceyrələrinin əmələ gətirdiyi bu tor sanki ağıllı quruluş kimi hərəkət edər. Bu tor bir körpənin doğumdan etibarən genetik quruluşa və ətraf mühit amillərindən asılı olaraq əmələ gəlməyə və inkişaf etməyə davam edər. Sinir hüceyrələrinin sahib olduğu bu xüsusiyyətlər insan yaddaşının qabiliyyətinin və vərdişlərinin əmələ gəlməsinə təsir edir. Bir sinir hüceyrəsi minlərlə sinir hüceyrəsi ilə əlaqə qura bilər. Beyində təxminən 100 trilyon əlaqə var. Beləliklə, əhatəli toru kiçik bir sahəyə sığdırmaq və onun katrilyonlarla əlaqə qurmasını və bunu salisələr ərzində bacarmağını təmin etmək əlbəttə qeyri-mümkündür. Əgər hər saniyə sinir hüceyrələri arasında əlaqəni saymağa başlasaydıq, hamısını saymaq 3 milyon il davam edərdi. Üstəlik, bir sinir hüceyrəsinin 10 minlərlə müxtəlif sinir hüceyrəsi ilə əlaqə qura bildiyi düşünülsə, hüceyrələr arasında əlaqəni hesablamaq qeyri-mümkün olduğu görülər. Bir sözlə, beynin daxilindəki əlaqələr düşüncə həddini aşır. Çünki yaddaşda yaranan hər an sinir hüceyrələri arasında yeni əlaqə qurulmasına səbəb olar. Bir musiqi aləti çalmaq, xarici dildə danışmaq ya da avtomobil sürmək öyrənmək beynin labirintlərini əmələ gətirən tor quruluşunu və şəklini dəyişdirər. Öyrənilən məlumat təkrar edildikcə də bu quruluş günclənər və sinir hüceyrələri arasındakı ötürülmə sürətlənər və asanlaşar. Sinir hüceyrələri öz aralarında danışdıqları kimi başqa hüceyrələrlə də danışarlar və bu danışıqları edə bilmək üçün xüsusi qollar uzadarlar. Bir-birlərinə heç dəymədən təxminən 20 nanometrə qədər kiçik bir boşluq əmələ gətirəcək şəkildə bir-birlərinə yaxınlaşarlar. Saç dilinin qalınlığının 75 min nanometr olduğu düşünülsə, 20 nanometrin nə qədər kiçik bir məsafə olduğu aydın olur. Beynin əlaqə yolları elm adamlarının fikrinə əsasən sirli olaraq qalır. Super kompüterlər köməyi ilə və riyazi modellərlə bu əlaqələri həll etməyə çalışan elm adamları 2009-cu ildə Connectome layihəsini başlatdılar. Davam edən və Harvard, Minnesota və Oxford kimi universitetlərin daxil olduğu layihə ilə Alzheimer, epilepsiya kimi xəstəliklərin müalicəsi üçün yeni üsulların tapılmağı hədəflənir. Sinir hüceyrələrinin hər birinin sahib olduğu xüsusiyyətlər və əlaqələrindəki tarazlığa diqqət yetirildiyində belə bir quruluşun öz başına, zaman ərzində təsadüflər zənciri ilə əmələ gəldiyini iddia etmək mümkün deyil. Ayrıca, 1,5 kiloluq ət parçasının bütün bu möcüzə əməliyyatlarını edə bilməyəcəyi də aydındır. Sinir sisteminə bu xüsusiyyətləri verən, beyni bu qədər mükəmməl yaradan, dayanmadan çalışan atomları, zülalları və molekulları xidmətimizə verən, ucaldılmağa və tərifləməyə layiq olan Allahdır. Qovulmuş şeytandan Allaha sığınıram. Göylərin Rəbbi, yerin Rəbbi və aləmlərin Rəbbi olan Allaha həmd olsun. Göylərdə və yerdə böyüklük yalnız ona məxsusdur. O qüdrətlidir, müdrikdir.